Düşmə, çünki bura bax. Ağım. Ay maşallah. Qəşəng. Şşt. Qardaşlar, sabahınız xeyir. 15 noyabr Bəhlul qardaşın yanındayıq, Baksoldayıq. Balalara bir dənə balet eləyin qardaşlar. Ancaq bala komandası. Vay, biri yıxılır hələ sirkələnəndə bax. Ay maşallah. Özümüz üçün dilxoşluğa gəlmişik qardaşlar. İndi dostlarımız da gəlir bura. İnşallah bunu tərpədib. Qalacaq yerdə qalan. 21 dənə, ikisi qalır, qalanı uçur. Bir dənəsi qalacaq yerdə. Onun bir qanadı bağlıdır. Birinin də qanadından əks olunur. Ay sağ ol. Yəni körpəylə o qalacaq yerdə. Qəşəng. Allah xeyir versin, tərpət bu balaşqaları, balaları tərpət görək. Allah xeyirli uğurlu eləsin inşallah. 5 dəqiqə uçacaqlar. 5 saat Ay, uçsun da 2 dəqiqə uçsun, Allah xeyir eləsin. Bu özümüz üçündür, dilxoşluğadır. Birazdan böyük quşlar buraxacaq. Ay maşallah. Balanın qanadı düzəldir. Bax o uçacaq. Körpə Körpənin qanadı xarab. Qəşəng abi. La düşsün də, indi o üçü də düşər, beşi də düşər, üçü göyə gedər, üçü məsələm yarım havada uçar. Bala da hazırlıqsız heyvan. Dediyin bala Bax, hə, özə bir tük deyil abi bu. O zədələnibdir. Hə, bax. Qəşəng. Bax görsən bunlar çəkilir, neçəsi çəkilmək istəyir. Gözəl. Dostlar başlarlar partlamağa aşağı, yuxarı, yana, başlarlar bilir. İnşallah bir dənə su aşırır. Maşallah. Görsən necə? Deməli 2, 4, 6-sı necə özünü atır uje yavaş-yavaş yuxarı. 4-ü 5-i gedir. Ha, uje özünü atır yuxarı. Ay maşallah olsun. Biraz da Cavit, bunlar mən Aha. tut cəhd salmışam ha, bax. Necə? Quş tut. Ha, yerdə quş olmadı. Yerdə quş saxlayın, bunları ay tərpədim baladır gedər, yerə söhbət yox. Gedir ötüsüdür. Ha, gedir getsin, gəlir gəlsin. Qayıdıb gələcək, heç bir gedən şey yox. Maşallah, qəşəng. Bu körpədə işləyir, bax, körpədə şey. Körpədə bir yaxda bir zəif baladır. Ha, o dəniz zəif götürər. Ancaq yenə uçur ha, bıyaq özü pis. O ayrı, yemi biraz artıq vermək lazımdır ona. Bəlkə dimdiyində problem var, nəsə var da onda. Ay maşallah, uje neçəsi. Əla abi. Ay maşallah dostlar. Xırda balalardır, 2-3 dənə içində biraz iri balalar var. Onlara baxanda iri. Hə, Allahın ya 5-ci, 6-cı qanad. Hamısı 5-ci, 6-cı qanad bütün körpədə. Kürt şəklində tərpədirsən. Ha, Ha, ay Bakıya çıxıblar. Yox, qəşəng, super. Ey abi, ikisi yaralandı. Burada ikisi. Dostlar, bu o deməkdir ki, yəni quşbazlığın yayı qışı olmur. Əgər hava əlverişlidirsə, hazır quşlardan söhbət getmir də, bala quşlar, cavan quşlar. Hava əlverişlidirsə, deməli istifadə eləmək lazımdır o havada. Maşallah, qəşəng. Bax dostlar, deməli iki dənə yerdə quş var. Bu qırmızını bu bir yuvadan çıxartdıq ha? Qırmızı da bunlardan da qanadını bağlamışam. Ha, bağlamısan qanatını hələ. O getmişdi. Onun qanadını bağlamışam ki, qoy cəhddir. İndi deməli asta-asta öz-özlərinə həm cəhd düşüləcək, hansı istəyəcək uçacaq, hansı istəməyəcək uçmaq gəlsin düşsün, yəni problemi yoxdur. Bir şey incitmək, altında durub haftor qovmağa ehtiyac yoxdur. Yox, bunları incitməyə ehtiyac yoxdur. Özləri uçub yapışırlar. Ay Bax, bir-bir maşallah. hamısı yığılacaq. Bax, Demək olar quşsuz yığışırlar. İlk gündən quşsuz tərpətmişəm ha. Bunları heç bir quşla cəz salmadım. Hə, özlərinin özləri ilə. Ha, dördü, beşi çıxdı getdi. Bir günə, iki günə, üç günə hamısı gəldi yığışdı. Ay maşallah, quş elə olar da. Quş elə olar. Düşməyi hələ bilmir o qırmızı quyruq. Yox, yox. Hələ pasatkanı bilmirdi o. Pasatka eləyə bilmir heyvan. İkisinə bax. İkisi şey təmiz gedir. Qəşəng. Lap yuxarı gedib hə dostlar. Ona bax, ey, Özə istəyirlər oynaq götürsünlər. Halaldır. Onu da qeyd elə, bunlar hamısı erşənin quşunun balalarıdır. Eşə quşlar. Hamısı erşənin. Balxanski eşə. Hamısı erşənin quşları. Maşallah, maşallah. 20, 21 Qəşəng, qəşəng. Eşən, salamlayıram səni. Bırak. Dostum, qardaşım. Ürəyim. Mən də elə bilirdim. Eşən quşdan bərkdir, maşallah. 20 dənə balanı 20 gətirib. dənə balanı birdən gətirib. Özdə biri birindən qəşəng. Oradakı balalar, kəsdiyim balaların qanadına, kəsdiyimə bax, erşən gətirib. Eşən gətirənlərdə bir dənə qoy bir hansı yuvadan ya bunlar da çəkildi ha xəbərim var. Biri də gedir yuxarı. Bunları kəsmişəm, bax, bunlara baxdıram, bunların bir dənə fason var. Ay maşallah. Qardaş eşən quşlarıdır. Bax biyaqçı balalardan da ancaq bunlar uje Bu morlar özlərini tuturlar, gözəlləşirlər. Ha, o morları görmüşəm, maşallah. Biri budur morlardan qardaşlar, bax biri buradadır, maşallah olsun. Kələq qulağa çəkir, də, Lap əladılar ha morlar. o üstünə dənməsinə çək. Ancaq abi ağların da şey gözəldir. Mən biraz storkalı quş, ha, elə onu deyirəm də. Bu ağın 5 dənə ağıdır, 5 dənə ağın hamısı 2-3 körpədir. Halal olsun. Qəşəng storkalı heyvandılar, dik heyvandılar. Onlar bir təxmin. Bunlara bax. Bu bozquyruq da Habilin bozquyruğudur. Habilin bozquyruğu. Ay Sağ maşallah, olsun, Habil Allah razı olsun. Habil bax o verib də onu kəsdim. Ha, Yaxşıdır, mən qane elədim, maşallah olsun. Maşallah olsun. Burada Habil qardaşı da salamlayır. Hələ tam oynağa düşmür. Axırıncı səfər mən də buradaydım da o. Erkən mən sən gəldiyi, yasdan gəldiyi, bax onda. Göyə getməyi, quş cizgisinə su. Halaldır. Həmin o gedən balada. Ay sağ ol, maşallah. Görsən bu biraz açılışı, bu şey başqa cür. O da onun tayı. Yuxarıdakı. O da onun tayı. Yemiyor. Düşəndə görərsən, körpə. Xırdadır. Bir dostlar bir dənə göstərim. Ya lap xırda baladılar ha. Elə. Maşallah ki. Qəşəng. Ona bax, yedi dumanı ya, hava dumanı. Ha hava dumanlı da bir bilməm saat neçədə açılar. Açılsaydı o birisləri də uçurdardıq. İnşallah. Ay maşallah. Sabahınız xeyir. Sabahınız xeyir, sabahınız xeyir. Qazdan niyə gəlmir dünəndən? Qəşəng. Maşallah. Maşallah. Oradan baxsın, bəlkə bağlayıb eləyərlər orada. Ha dostlar, bir yax düşən balağın tayı idi bax bu da. Qəşəng, qəşəng. Hə dostlar, bunlar da böyük quşlardır. Kürdəxandan quşbaz qardaşımız, dostumuz İslam qardaş burada. Saat neçədir? Saatı da deyim. 9:21 daha qardaşlar, səhər tezdəndir. Ay maşallah, ay maşallah. Saat 9-un yarısıdır demək istəyirəm. Ha, onun yarısı olar. Onun yarısı 9. Ay onun yarısı, onun yarısı. 1 saat. Belə də bir cüt ağ quyruqlar var, miskəkildir biri. İkisi də miskəkildir. O qara göyü də bəyəndim, nədirsə bilməm, soruşaram. Bir də bu quyruğu yoluq moluq quş var, gör necə maraqlıdır. Hansı? O da o quyruğu yoluq qara göy. İslam özü necəsən? Quşlar uçur, uçmur. Hələlik dincəlirlər, Hələlik necə? fasilədədirlər. At neynir bə? At hazırdır. Qəşəng. Yəni özü hava səhərində at Hə, hə, hazırdır. at hazırdır. Quşlar da istirahətdə. Quşlar uçur. Qəşəng, qəşəng. Bunlar hazır quşlar. Arada bu o Keçən o. ilki quşlarımızdır. İnşallah. Bəs Rahat çempion olaq, salamat. Çempion da gəlir, həmişə təmizlikdə, həmişə təmizlikdə. Bunun ayaqqabısını da atalım. Qəşəng. Çempionumuz da burada. Çempion salamlayır hamını. Çempion quşbazlara sözün səhər-səhər. Səhər-səhər quşbazlara bir dənə şirin söz. Buyur. Səhər-səhər nə? Səhər-səhər nə ürək? Quşbazlara can sağlığı versin. Amin Allah. Amin. Allah köməkləri olsun hamı. Amin Allah. Allah millətimizi qorusun. Var ol qardaşım. Mən quşları görməyən də Bəhlul qardaşım quşlarını istəyirəm. Tək çıra. Hansı göyçək? Bala da sən. Mən belə. Görürsən ha? O gördü. Qarabağ Azərbaycan Xəqani. Salamlayırıq Xəqani qardaşı da. Deyirəm quşları görməyəndə istədim yolda kod eləyəm Bəhlula. Gəlirəm burada quşları görürəm, deyirəm Cavid kod eləmə, sakit dur. Sakit dur. Ya maşallah səlqəlidir. Var olasan. Allah razı olsun, salamatçılıq, var ol. Hamı var ol əmisi. Allah sənin köməyində olsun. Var ol. Beş balaları tutmuştum. Bir de. İki tanesi yerde kaldı. 15 Gümüş var. Uçurdu ama bundan az değil. Ağın. Ay maşallah. Qəşəng. Şşt, o nə olub ki onun qənətini ağın? Bu Təzə çıxdı. Təzə çıxdı. Cidden iblə. Ha qızğınlayıblar. Sən göyə axşam uçur. Bunlar. Göy boy, göy boy. Ha. O qaranlıqda zil qaranlıq olsun özünü atır orada. Ağıllı quşdur da. Ay maşallah. Qəşəng. İslam at sürməyə bənzəmir ha, quş tutmaq. Elə onu çəkirəm, oynamağını çəkirəm. Maşallah. Mənim quşlarımın cinsinə oxşuyur bu nəsə. Belə səndən getmişəm də yumurtası. Ay maşallah necə stoykada dayanır. Biz onlara quş kimi baxmırıq. Bir də qoy çəkim də. Bax, Dünən yox sırağa gün uçurulub. Uçurdum 9-da. Qaldı gecəyə dünənlər saat 5-də gəldi. Ay, sağ ol. Oca onda bu istirahətdədir bu gün. Yox, oca elə bu gün də istirahət atmaq lazımdır. Amma buradan 5-6 dənə uçurdacaq. İnşallah. Ha, onu əlinə saxlayır ki, çıxmasın dostlar. Hələ bu dəhşətdir. 10 saat belə. Ay degme degme onu kolay geçiyor. Dəymə onu çıxma. İşte. Getdilər. İkisi bir, üçü bir. Bir dənə də o balalardan qalıb göydə. Bir dəqiqə yenə buraxın. Çəkmiyor yenə. Ay maşallah. O ağdöş hansı ağdöşüdür? Qoca ağdöşdür. Özündə bala çıxdı. Yox, yox, ki, yayın balası. Hayır, qardaş. Sən o qoca ağdöşün qalır. Qoca o Qardaşlar çıxan kimi qoydular üstünə quşlar maşallah. Maşallah. Pardon. Hə, olsun. Allah. Eşə görürsən maşallah necə təlim keçib. Başqa Çıxan kimin üzə dayanmaq söhbəti yox. Şəhərin dərsləri, şəhər seçdilər. Qəşəng. Bax. Çək, çək olsun. Var. Bu gün yamaq Xəqanini anırıq. Qarabağ Azərbaycandır Xəqani. Anırıq səni tez-tez. Özün burada da olmasan Xəqani yaddaşlardasan, beyinlərdəsən bırak. Ay maşallah. İki dənə hazır dünənləri gecəyə qalan, sırağa gecəyə qalmışdılar. O kağla. Baxıncı qalxanlar. Yarışda axırıncı bu gəldi. Axırıncı gələn bu oldu. Bu gün axşama kimi quş gələcək böyle gözlə. İnşallah neçə dənə quş oldu ümumi? 7, 10, 11 dənə görürəm mən. 11 dənə deyil, 12 dənə. 12? Çəp, çəp gələcək. Çəp. Ha, o baladır, o heç. 12, hə. 11 dənə quşun 5 dənəsi qalacaq gecəyə. Gəl saata baxaq görək. Saat 9:45, 9:40-da deyək. Hə, onda. Aha, 10-da. Gözəl. Qardaşlar, bu axırıncı 3 dənə hələ gedir. O birisilər demək olar ki, yarım baba, yarım babanın üstündə. Ay maşallah. Dostlar, quşlar ləzzət elirdi, yəni ona görə çəkirəm bunları. Maşallah olsun, superdirlər. Ay maşallah. Yaxşı stoykalardadırlar ha dostlar. Prosta yaxınlıq vermirlər ki, çəkən. Bax, bir də o qızan erkəyə baxın qardaşlar. Birinci tüləklərinə girib çıxmış balalardır. İndi bala getmir, cavan heyvan gedir də. Diqqət yetirin. Maşallah çubuq kimindirlər. Çox gözəl stokadalar. Qorxurlar məndən, o şey deyirlər, qaçırlar, ekrana yaxın gəlmək istəmirlər. Maşallah, maşallah. O bayaqçı ağlarda o Bəhlul qardaş deyirdi, eşə verib uçurtmuşam, kəsmişəm. Bax həmin quşlardır. Burada bir əbrəşimlə belə ilan çıxdı. Yuxarıda baxdım, axırda todu hansı ki, Bəhlulun da gətirlər. Həqiqətən. Bax, dəftəri gəl ələ al. Kodla, adla. Bir də onların qarnı tutar. Ha qardaşlar, buradan çəkirəm, siz də söhbət eləyin, maraqlı söhbətlər. O bağda balı buraxdı ya. Bir üçüncü qənət ha yadındadır. Bax, Ha. Onun bir payı var ha burada. Burdadır. Bəli. Ha o yox, elə demə də, deyən şeydə, Bəhlulun bağında dedi də. Bəhlulun bağında. O uşaqlarla Rəşad Əmizad, Namiq Zad, çox adam vardı. Sonra Xəqani. Həmin onların tayından var ha burada yenə maşallah. Mən bilən özüdür, bax onu oxşuyur. O qələti də göy olan ha. Bir yaxdan elə onu çəkirəm maşallah. Çubuqdur, çubuq. Hələ tüleydən çıxsınlar. Tam çıxsınlar ha. Tüləyə qədər belə viddi deyildilər. Fikir versə, elə bir quş %100 dəyişdi. Yadımdadır bunlar çünki. Mən soruşuram ki, Ha, qardaşlar, bir də bu qara buludu görürsünüz. Deməli 11 dənəsi girir qara buluda çıxır. Bir dənəsi o balalardan qalıb yuxarıda, o görsənir. Ancaq o birilər bu yox girdi qara buluda çıxır. Bura ağ buluddur, fikir verin dostlar. Bura qara buluddur. Bu yox qara buluda girdilər. Yazacaq. Buluda tam girəndə itirir özdə. Vapsi görsənmir. Yenə zimni quşlardır da. Hə, qardaş, Şimdiki balalar cavan heyvanlardır da. Ya maşallah, doğrudan maşallah. İndi çıxıb gəlsələr dvaynoy, traynoy maşallah. Ancaq bulut qısa buluddur, çəkilir o, çıxacaqlar. İndi biraz gedib qabaqdan təzədən çıxardıb gətirəcəklər. Deyirəm ki, bulut xırdadır, indi gedib biraz o tərəfdən çıxacaqlar. Çıxıb gəlib oturacaqlar yenə yerlərində. Hamısı girdi buluda. Yoxlayır o da. Bu yoxlayır. Ne getdi ona bak. Ha dostlar, bir neçə dənə quşumuz göydə, özümüz üçün dilxoşluğumuz başa çatır. Elşad dostlarımıza nə deyək? Ha, hara başa çatır? Quşlar sənlə mən buradayım. Quşlar. Yuxarıdadır, mən də deyirəm də, qardaş sən yoruldum, neçə saat oturum burada? Özümüz üçün tutmuşuq da. Maşallah olsun, bundan artıq nə olmalıdır? Allah min bərəkət versin. Sən gözün quş gördü? 5 tane kuş göydədir gözləməlisən. Elşad, gözün quş gördü bura. Deyirsiz bu havada quş uçmaz. Gördün necə uçur? Gözləyən indi bilmirsiniz. mən gələn bu cinsdən qalsam. Bəli qardaş, Allah bərəkət versin. O gün olsun Xəqaminin gözü görsün. İnşallah. Bütün... Mən gördüyümü sən kör yolçuluq eləyib aparmısan. Aha. Dilənçi kimi. Bax səsimiz düşür ha. 4 dənə dilənçi kimi buradan quş aparıb. Mən onları görmüşəm, o da bəhrəsini görənmir hələ. Buradan aparır. Buradan aparıb hələ bəhrəsini görənmir. Hər gün dağılışı balası yoxdur. Balası ki arxivdədir. Balası var, hep padvala çox atır balada. Baladan fazla çox. Mənəm, bir də aşkım var İslam. Aha. O da elə deyir. Bu ne bax bu İslam. Allah bütün dostlarımıza salam olsun qardaşlar. Özümüz üçün çəkib YouTube-a qoyuruq. Maşallah. 5 dənə də Göydədir özümüz üçün. Hələlik qardaşlar, hələlik.